Julio Svobay. Svobay topladı. Arxasını keçməyə çalışır. Svobay qapı qarşısına! Mükəmməl bir gol. Samir Məsimov hesabı bərabərləşdirib 86-cı dəqiqədə. Svobay məhsuldan ötürməsi və Samir Məsimovdan gözəl gol. Meydana sonradan da aklından futbolçu hesabı bərabərləşdirir. Çox önəmli bir gol vurur Neftçi komandası üçün. Əlbəttə ki, bu qolda Julio Svobayın da rolu böyükdür və Samir Məsimovun qolun dəfələrlə izləmək olar əlbəttə ki. Əlbəttə, çox futbolçu bu cür qollar vurub, amma nədənsə çox vaxt azarkeşlər bu cür qolları Del Piero sayağı qol adlandırırlar.